Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Lənkəranda dənizdə 2 nəfər boğularaq ölüb. Tündem Azapaya istinadən xəbər verir ki, dənizdə meyitləri tapılanlar 2001-ci il təvəllüdlü Ramin Tahiroğlu Məmmədzadə və 2008-ci il təvəllüdlü Aysu Rafiq qızı Qəhrəmanzadə olub. 2003-cü il təvəllüdlü Zeynəb Ramin qızı Əliyeva sudan çıxarılaraq Lənkəran rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Qeyd edək ki, Zeynəb və Aysu xala qızıdırlar. Onlar dənizdə çimərkən boğulmaq təhlükəsi yaranıb. İdmançı olan Ramin özünü qızlara çatdırıb və Zeynəbi xilas edə bilib. O, Aysu'nu xilas edərkən hər ikisi boğulub. Meyitlər Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış xilas ediciləri tərəfindən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.